Vladimir Zelenski çoxdandır bu suala cavab axtarır. Stat, Ukraynanın NATO'ya da yeri var mı? Bunun cavabı hə olarsa, Putin geosiyasi baxımdan uduzacaq. Bu sözleri Ukrayna Prezidenti Vladimir Zelenski Xorvatiyanın Dubrovnik şəhərində keçirilən Ukrayna Cənub-Şərqi Avropa Samitində çıxışı zamanı deyib. O bildirib ki, Rusiya Ukraynanı tabi etməyə nail olsaydı, Avropada sabitliyi pozmaq üçün növbəti hədəfi Baltikyanı ölkələr olacaqdı. Şərqi Avropadakı vəziyyət kimi Balkanlarda baş verənlər də Avropanın müharibədən əziyyət çəkib çəkmədiyini müəyyən edir. Ona görə də Ukraynanın Rusiyanın işğalına müqavimət göstərməsi sizin sabitliyiniz üçün şərtdir. Əgər Rusiya ölkəmizi özünə tabi etməyə və bütün Şərqi Avropanı təhdid etməyə müvəffəq olsaydı, şübhəsiz ki, Moskvanın Avropada sabitliyi pozmaq üçün növbəti hədəfi Baltikyanı region olardı. Ukraynanın NATO'da yeri var mı? Əgər buna cavab hə olarsa, Putin geosiyasi baxımdan uduzacaq. Rusiya qəbul etməlidir ki, Avropanın sərhədləri, müstəqil dövlətləri var və hər bir xalqın öz gələcəyini təyin etmək hüququ var.